Bəs qadında papilloma virusunun əlamətləri hansılardır? Hansısa bir məsələn axıntımı, qoxumu, yaxud da ət-xal dediniz də, yəni bu şəkildə özün büruzə verirmi? Çox əlamətlər olmur. Lakin əgər əlamətlər bəzən ola da bilər, yəni siz qeyd etdiyiniz kimi axıntı, yəni axıntı normalda qadınlarda olmalıdır, lakin axıntının xarakteri dəyişilibsə, yəni rəngi dəyişilibsə, iyi dəyişilibsə, onda diqqət etmək lazımdır. Bəzən qaşınma, yanma kimi hisslər əmələ gələ bilər. Gözlə görünən isə bəzən genital ziyillər olur, kondilomalar olur. Bunları gözlə görmək də mümkündür. Düzdür, kondilomaların yaratdığı tiplər fərqlidir. Belə ki, əsasən kondilomalar 6-11 tipləri ilə yaranır və bu uşaqlıq boynu xərçənginə səbəb olmur. Amma bir tiplər varsa, yəni 6-11 varsa, digər tiplərin olma ehtimalı da var. Ona görə də sizdə belə hallar varsa, mütləq şəkildə, vaxt itirmədən, tez bir zamanda həkimə müraciət etməlidir qadınlarımız və uşaqlıq boyununa görə skrininq üsulları, yəni skrininq üsulları hansılardır? Əsasən biz istifadə edirik burada PAP testdən, HPV DNT testindən və bu üsullardan istifadə edərək müayinələri həyata keçirməlidirlər.